Thank you.
Mənim Azərbaycan Respublikasının əmək bələdiyyəsinin xadimi, Səstəkarlıq kafedrasının professoru Aydın Əzim. Fortepiano üçün sonatina. Üç hissəli. İfa edib Anna Filipov.
üçün mövzu və məriyyat salmış. İnfaydır, Viola, Şəms Ağazadə, Yanada İrşadi Gündəm.
Respublikasının xalq artisti, bəstəkarlıq kafedrasının müdiri, professor Arif Məlikov. Fortepiano üçün sana ikinci, üçüncü hissələr. İfa edir Məlikov. Thank you.
parti. İkinci, üçüncü hissə. İmha edilmək. Birinci bölüm, Vərdis Hüseyin Qarada. İkinci bölüm, Şəms Abazadə. Aydın, Günev İsmailova. Yalancı, Murad İbrahim. Thank you.
Thank you.